İtki insan hayatına necə təsir edir? Təbii ki, ağır təsir edir, depresiya. Amma nələri dəyişir insan? Onu insan, o insanlar mənə başa düşəcək kimi şey itirib. Mən babanın itirəndə mənə o qədər dəstək oldular, qızlar hamı yazırdı. Tanımadığım adamlar, kim ki koronadan babalarını, analarını itirmişler. Elə qızlar var idi ki, atası bir gün rəhmətə gedib, iki gündən sonra anası rəhmətə gedib. Yəni mən onda o qədər elə istoriyalar eşitdim ki, mən biraz mənə çox çətin idi. Və o qızların dəstəyi mənə çox kömək oldu. Mən yazırdılar, gəlirdilər yanıma, dəstək olurdular. Sonra yavaş-yavaş insan sadəcə sən başa düşürsən ki, sən böyüdün. Sən qaldın təhlükəyə. Onu anlayıb anlata bilmərəm. Onu yaşayırsan, deyirsən, gülürsən, oynayırsan, içirsən, yeyirsən, hər şey yaşayırsan. Amma o ağrı yəni həmişə sənindədir, həmişə. Və sən hardasa şəklini görəndə və sən o dünən məsələn mən köhnə istoriyalarıma baxırdım Instagramda və qızıma baxırdım. Oradan da papağın səsi gəldi. Mən hardasa bir saata yaxın ağladım. Onda vurursan, anlayırsan ki, hə, çox çətindir. Birinci 6 ay lap çətin olur. Sonra yavaş-yavaş örgəşirsən. Birinci deyirsən ki, yoxdur, ola bilməz. Yəni onun fikri və cəmləşdirə bilmirsən ki, papa yoxdur. Fikirləşirsən ki, hə, harasa gedib. Sonra 6 aydan sonra başlayır, uca anlayırsan. Sonra başlayırsan darıxmağa. Və indi uca anlayırsan ki, hə, sonra bu insan bir də sənə qayıtmayacaq.